إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فكل محدثة بدعة فكل بدعة ضلالة وكل ضلالة في النار Əmmə bəd, əziz qardaşlarım, həmişə olduğu kimi yenə də hamınızı, eləcə də özümə Allahdan qorxmağa nəsiyyət edirəm. Bugün biz sizə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin möhtəşəm bir hədisindən danışacaq. Hədisi İmam Buxari öz səhihində rəvayət etmişdir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim bir müsəlmanın namusuna toxunmaqla və ya ona başqa bir pisliyə etməklə ona zülm etmişdirsə, qoy bu gün dinar və dirhəmin fayda verməyəcəyi gün gəlməmişdən qabaq ondan halallıq alsın. Sonra artıq gec olacaq. Qiyamət günü hesablaşma savabları ilə olacaq. Savabları ilə hesablaşmalı olacaq. Əgər savabları olarsa, savablarından götürülür, məzluma veriləcək. Yox, əgər savabı olmazsa və ya bitərsə, məzlumun günahlarından götürülür, onun üzərinə yüklənəcək. Əgər müsəlmanlar bu hədisin mənasını dərk etsəydilər, bugünkü gün olduqları hala düşməzdilər. Rasulullah sallallahu aleyhi və səlləm hədisdə zülümdən söhbət açar. Nədir zülüm? Bir hədisi başqa bir hədis açıqlayır. Həmin hədisdə Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, zülüm üç növdür. Allahın bağışlamadığı zülüm, bağışladığı zülüm və bir də sərbəst buraxmadığı zülüm. Sonra davam edir Rasulullah sallallahu aleyhi ve sellem bu zülümləri izah edir. Deyir ki, Allahın bağışlamadığı zülüm Allaha şərik qoşmaqdır. Allahın bağışladığı zülüm bundan başqa olan günahlardır. Və Allahın sərbəst buraxmadığı zülm qullarının bir-birinə etdikləri zülmdir. Bu zülmə görə qiyamət günü onlar hesablaşmalı olacaqlar. Özü də savabları ilə. Birinci və ikinci növ zülmə Allahın ayəsi Ən-Nisa surəsinin 48-ci ayəsi dəlalət edir. Ayədə Allah subhanahu wa ta'ala buyurur ki, İnna Allah la yaghfiru an yushraka bih və yaghfiru ma dun zəlikə limən yəşə. Allah özünə şərik qoşulmasan əsla bağışlamaz. Bundan başqa günahları isə istədiyinə bağışlayar. O ki qaldı üçüncü növ zülmə. Allahın sərbəst buraxmadığı zülmə. Bunu da həmçinin Rasulullah sallallahu aleyhi və səlləmin başqa bir hədisi açıqlayır. Vida həccində, vida xütbəsində Rasulullah sallallahu aleyhi və səlləm bu zülmə açıqlayır, deyir ki, sizin qanınız, malınız və namusunuz bu gününüzün və bu yerinizin bu ayda olduğu haramlığı kimi
bir-birinizə haramdır. Necə ki, haram ayları, müqəddəs haram yerlər, o yerlərdə günah işlətmək haramdır. Bunun günahı böyükdür. Eləcə də bir-birinizin qanını axıtmaq, malını mənimsəmək, namusuna toxunmaq böyük günahlardandır. Şərh etdiyimiz hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bu gün halallığı alsın. Bu gün. Bu əmrdir. Və bu əmri sonraya saxlamaq çox təhlükəlidir, qardaşlar. Əvvəla Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrinə müxalif olmaq özü böyük bir təhlükədir. Allah subhanahu wa ta'ala buyurur ki, فَلْيَحْذَرِ الَّذ۪ينَ يُخَالِفُونَ عَنْ اَمْرِهِ اَنْ تُصِيبَهُمْ فِتْنَةٌ اَوْ يُصِيبَهُمْ عَذَابٌ أَلِيمٌ Qorxud o kəsləri ki, onlar Peyğəmbərin əmrinə müxalif olurlar, onların başına ya böyük bir müsibət gələcək, ya da ağrılı, acılı bir əzaba düşər olacaqlar. Sonraya saxlamağın ikinci təhlükəsi odur ki, hər an ya səni, ya da sənin zülm etdiyin kimsənin əcəli yetişə bilər. O halda artıq hesablaşma qiyamətə qalacaq. Artıq ondan halallıq ala bilməyəcəksən. Odur ki, bu işi yubatmaq olmaz. Hələ ki, bu həyatdasız bir-birinizdən halallaşın. Yoxsa sonra gec olacaq. Əgər bilsəniz ki, o halallaşma harada olacaq, necə olacaq? Vallahi ki, bu halallaşmanı sonraya saxlamazsınız. Və bundan sonra da heç kəsə zülm etməzsiniz, heç kəsən haqqına girməzsiniz. Bilirsiniz, bu halallaşma harada olacaq. İmam Buxarinin səhihində rəvayət edilmiş hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, qiyamət günü möminlər cəhənnəm odundan xilas olduqdan sonra, təsəvvür edin, cəhənnəmin üstündən keçən körpüdən keçdikdən sonra artıq cənnətə yaxınlaşırlar. Qantarada, yəni körpünün o biri başında dayandırılacaqlar. Onların arasında zülm edənlər məzlumun haqqını ödəməyincə cənnətə girməyəcəklər. Əgər tam şəkildə məzlumun haqqını ödəyərsə, bundan sonra cənnətə girə bilər. Yox, əgər ödəməzsə, əksinə, məzlumların günahından onun günahı üzərinə əlavə edilərsə, cəhənnəmə qayıdacaq. Cəhənnəmə atılacaq və orada təmizləndikdən sonra cənnətə girə bilər. Bugün nə qədər haqlar tapdalanır, müsəlmanlar bir-birinin haqqına girir. Bu haqlardan danışsaq, saatlarla, günlərlə gələk danışaq. Lakin mən sizə iki aktual məsələdən danışacaq. Müsəlmanların bugünkü gün ən yararlı yeri, ən aktual məsələ. Birincisi maddiyyata aiddir, ikincisi də mənəviyyata. Maddiyyata aid olan tərəfi budur ki, müsəlmanların bir çoxu digərlərindən borca pul alır, lakin onu sonra qaytarmırlar. Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, kim qaytarmamaq niyyəti ilə borca pul alarsa, Allah onu məhv edər. Və o qaytarmayanlar, borcu qaytarmayanlar dərk etmirlər ki, Allah subhanahu onları bağışlamayacaq. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, əgər borclu adam Allah yolunda şəhid olsa, sonra dirilib, yenidən vuruşub şəhid olsa, sonra dirilib, vuruşub, yenidən şəhid olsa belə, borcu qaytarmayınca Allah onu bağışlamayacaq. Halbuki, hamıya məlumdur ki, şəhidin ilk damla qanından bütün günahları bağışlanır. Beləsinin isə günahı bağışlanmayacaq.
İkinci aktual məsələ, qardaşlar. Hamınız bilirsiniz ki, bugünkü gün müsəlmanların bir çoxu bir-birlərinə salam vermirlər. Və bunu cürə-bəcürə əsaslarla əsaslandırırlar. Lakin gəlin, baxaq görə Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Buyurur ki, heç bir kəsə üç gündən artıq qardaşından küsülü qalmaq halal deyildir. Onların ən xeyirlisi salamı birinci verib söhbətə başlayanıdır. Bu hədisdən aydın başa düşülür ki, bunu edən kimsələr haram iş görür. Üç gündən artıq mömin qardaşına salam verməyənlər haram iş görür və böyük günah kazanırlar. Bu müşkülü aradan qaldırmağın yolunu Peyğəmbər sallallahu aleyhi ve sellem öyrədi. Əgər onlardan biri digərinə salam verərsə, o biri də onun salamını alarsa, hər ikisi xeyrə nail olar. Lakin birinci salam verən daha xeyirli hesab olunur. Odur ki, tələsin, qardaşlar, tələsin. Sizə salam verməyən qardaşlara salam verəsiniz. Hətta onlar sizin salamınızı almasalar belə. Buna görə məyus olmayın. Ona görə ki, salam verməklə birincisi, haramdan qurtulmuş olacaqsınız. Günahdan qurtulmuş olacaqsınız. İkincisi, ən xeyirli müsəlmanlardan sayılacaqsınız. Üçüncüsü, necə ki, başqa hədisdə gəlir, onun yanındakı mələk sənin salamını alacaq. Və nəhayət, dördüncüsü, yenə digər bir hədisdə rəvayət edilir ki, sən salamı verməklə artıq savabını qazanacaqsan, günah isə onun boynunda qalacaq. Odur ki, sizə salam verməyən qardaşlarınıza salam verməyə tələsin. Salam verməyin faydası bilirsiniz nədir? Cənnəti qazanmaq. Salam cənnətin açarıdır, qardaşlar. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, iman gətirməyincə cənnətə girə bilməzsiniz. Qardaş olmayınca iman gətirmiş olmazsınız. İstəyirsiniz sizə elə bir şey öyrədim, onu etdikdə qardaş olasınız, bir-birinizə salam verin. Baxın, bir-birinə bağlı olan əməllərdir. Salam verməklə qardaş olursunuz. Qardaş olmaqla imanınız artır, imanlı olduqdan sonra da cənnəti qazanırsınız. Bugünkü gün müsəlmanların bir çoxu bunu dərk eləmir. Özünü cənnətdən məhrum edir, harama salır, günah qazanır. Beləliklə də Allahın qəzəbinə düşər olur. Çalışın, qardaşlarınızla gözəl əlaqələr qurasınız. İndi özünüz təsəvvür edin. Əgər bir nəfər qardaşına salam vermədiyinə görə günah qazanırsa və sonda cəmaatı müsəlmanlardan salamı kəsməyə səsləyən adam nə qədər günah qazanır? Salam verməyənlərin hamısının günahı qədər günah qazanır. Çünki Rasulullah sallallahu aleyhi ve sellem buyurur, kim İslamda insanlara pis bir şeyi öyrədərsə, onun günahını və ona əməl edənlərin günahı qədər günah qazanır. Qardaşlar, tarix boyu insan haqqını layiqincə ödəyən və bu işin məsuliyyətini dərk edən, Allahdan qorxan insanlar olub. Elə insanlar ki, nəinki müsəlmanların haqqını, hətta qeyri-müsəlmanların haqqını layiqincə ödəyiblər. Beləliklə də Allah onları ucaldır. Allah onlar barədə bilirsiniz nə deyir Qur'an-ı Kerimdə? Tilkə dərul əxirətu نَجَعَلُهَا لِلَّذِينَ لَا يُرِيدُونَ عُلُوًا فِي الْعَرْضِ وَلَا فَسَادَ وَلَا عَقِبَةُ لِلْمُتَّقِينَ Biz o ahirət yurdunu yeryüzündə təkəbbürlük göstərməyən və fəsad törətmək istəməyənlər kimi hazırlamışıq. Təkəbbürlük göstərməyən və bir də fəsad törətmək istəməyənlər üçün. Gözəl aqibət də müttəqilərə məxsusdur. Ayənin əks anlamından başa düşülür ki, təkəbbürlük göstərənlərin və
fəsad törədənlərin yeri cəhənnəmdir. Allahdan qorxan, insanların haqqını layiqincə ödəyən böyük şəxsiyyətlərdən birini sizə misal çəkmək istəyirəm. Ömər ibn Abdüləziz, Rahiməhullah, həyat yoldaşı Fatimə bint Abdülməlik, Rahiməhullah deyir ki, bir gün mən gəlib Ömər'i namazgahda əlini də yanağının altına qoyub hönkür-hönkür ağladığını gördüm və ondan ağlamağının səbəbini soruşdum. Mənə belə cavab verdi. Bu ümmətin məsuliyyəti mənim çiyinlərimə yükləndi. Bu ümmətdən yeryüzündə yaşayan kasıbları, acıları, xəstələri, kimsəsizləri, qocaları, əzilən məzlumları, biçarə müsafirləri, təkbaşına qalmış dul qadınları, könlü qırılmış yetimləri, qəribləri, kimsəsiz əsirləri, əldən ayaqdan düşmüş insanları, ailəsi dağılmış zavallıları və bunlar kimi yardıma möhtac neçə-neçə insanları düşündüm. Bilirəm ki, qiyamət günü Rəbbim bunların hesabını məndən soruşacaq. O gün onlar Allahın huzurunda haqlarını məndən istəyəcəkləri zaman mənim halımın necə olacağından qorxduğum üçün ağlayıram. Halbuki Ömər ibn Abdüləziz nəinki müsəlmanların, hətta qeyri-müsəlmanların belə haqqını layiqincə ödəmişdi. Yahudilər və xristiyanlar belə ondan razıydılar. İndiyə qədər də razıdırlar. İndiyə qədər bu şəxsiyyətin ünvanına mənfi bir söz söylənilməyib. Amma buna baxmayaraq görün, necə Allahdan qorxurdu. Qorxurdu ki, o haqlara görə qiyamət günü cavab verəcək. Qardaşlar, ola bilər ki, müsəlmanlardan kimlərsə sizin haqqına girib. Haqqınızı olaraq halal edin. Mən demirəm ki, müsəlmanlar arasında olan hiləgərləri, dələduzları, İslamın əleyhinə iş aparanları bağışlayasız olaraq halallıq verəsiz. Yox, onları onsuz da Allah cəzalandıracaq. Siz halallıq versəz belə. Mən deyirəm, bilməyib sizin haqqınıza girən, elimsiz, savadsızcasına sizə zülm edən qardaşlarınızı bağışlayın. Bilirsiniz bunun nəticəsi nə olacaq? Bugünkü mövzumuz elə bunun üzərindədir. Mövzumuzun ünvanı da belədir. Müsəlmanlara halallıq verən kimsələrin 5 üstünlüyü. Bu 5 fəziləti qazanmaq istəyirsinizsə, indi deyəcəklərimi qulağınızda sırğa edin və bunlara əməl edin. Bu üstünlüklərin birincisi cənnəti qazanmaqdır. Dəlil. Rəvayət edilir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələri ilə bir məclisdə ikən qapını göstərir və deyir, indi bu qapıdan bir nəfər içəri daxil olacaq. Adam cənnətlikdir. Bu vaxt ənsardan birisi içəri daxil olur. İkinci gün yenə Peyğəmbər sallallahu aleyhi və səlləm eyni sözü deyir, eyni adam içəri daxil olur. Üçüncü gün eyni hadisə təkrar olur. Və sahabələrdən biri Abdullah ibn Amr ibn Əs radiyallahu anhına qalxır gedir o kişinin evinə. Kişidən xahiş edir ki, 3 gün onun evində qonaq qalsın. Məqsədi o idi ki, onun nəyə görə cənnəti qazandığını öyrənsin. O da cənnəti qazansın. 3 gün onun evində qalır və baxır ki, kişi elə də bir adi əməl etmir. Digər sahabələr kimi çoxlu Quran əzbərləmir, hədislər öyrənmir, nafilə namazlarını artırmır. Ancaq boynuna düşən vacibləri yerinə yetirir. Nəhayət üçüncü gün Abdullah ibn Amr ibn As radiyallahu anhına soruşur. Deyir, Həmizan, sən nə edirsən ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səni 3 kərə dalbadal cənnətlə müjdələdir. Sahabə
əvvəlcə demək istəmir. İstəyir ki, Allahla onun arasında qalsın. Sonra qərara gəlir ki, desin, ümmətə nümunə olsun. Ümmət də bu yolla cənnəti qazansın. Deyir ki, mən heç bir müsəlmanı aldatmıram. Heç kəsə həsəd aparmıram. Heç kəsə qarşı qəlbimdə kin saxlamıram. Və onların hamısı üçün Allahdan xeyir arzulayıram. Abdullah ibn Amr ibn As, radiyallahu anh, gözləri yaşlandırılır, deyir ki, budur sənə cənnəti qazandıran. Bunu qazanmaq çox çətindir. Halallıq verən insanlara üstünlük gətirən ikinci əməl gözəl sədəqə verməkdir. Halallıq verməyin özü elə sədəqədir, qardaşlar. Dəlil, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrinə bir işdən ötürü sədəqə yığmağı əmr edir. Hamı imkanı daxildə Peyğəmbər sallallahu əleyhi və səlləmə qızıldan, gümüşdən gətirir, verir. Sahabələr bilirsiniz, yaxşı işlər görməkdə ötüşərdilər. Lakin sahabələr arasında olduqca kasıb olan birisi olur. Heç nəyə olmur. Ölbə ibn Zeyd, radiyallahu anh, sahabə çox məyus olur. Qayıdır evinə, axşama kimi məyus halda düşünür ki, niyə mən Allah yolunda nəsə eləyə bilmədim? Nəhayət gecə namazına qalxır. Gecə namazını qılır və əllərini qaldırıb, ağlaya-ağlaya dua edib deyir, Allahım, sən şahidsən ki, mənim sədəqə verməyə heç nəyim yoxdur. Lakin mən haqqıma girmiş hər bir müsəlmana halallıq verməklə bu əməlimi sənin yolunda sədəqə edirəm. Allah vaqlar, sədəqənin növünə baxın bir. Səhər açılır, sübh namazından sonra Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə tərəf sevinir və deyir, bu gecə sədəqə verən adam ayağa qalxsın. Ulbə ibn Zeyd radiyallahu anh qalxır ayağa. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, ey Ulbə, sevin, Allah sənin verdiyin sədəqəni səndən qəbul etdi. Baxın, qardaşlar, bu ikinci üstünlükdür. Halallıq verənlərin ikinci üstünlüyü. Üçüncüsünə gəlincə, bu insanların ən fəzilətlisi olmaq deməkdir. Qardaşlarına halallıq verən kimsə insanların ən fəzilətlisi sayılır. Bir gün sahabələr Rasulullah sallallahu aleyhi ve sellemdən soruşurlar, ya Rasulullah, insanların ən fəzilətlisi hansı insandır? Buyurur ki, düz danışan və qəlbi məxmum olan. Sahabələr soruşur, ya Rasulullah, düz danışanı başa düşdü. Məxmum qəlb nə deməkdir? Rasulullah sallallahu aleyhi və sələm buyurur ki, bu təqva ilə dolu, içində nə bir günah, nə nifrət, nə kin, nə də həsəd olan təmiz bir qəlbdir. Yalnız belə qəlbi olan insanlar ən fəzilətli insanlardan sayılırlar, qardaşlar. Çalışın, belə insanlardan olasınız. Halallıq verənlərə aid olan üstünlüklərin dördüncüsü Allahın rizasını qazanmaqdır. İstəmirsiniz ki, Allahın rizasını qazanasınız və cənnətli olasınız. Baxın, görün, kimlər Allahın rizasını qazanıb, onlar kimi olun, o zaman Allahın rizasını qazanacaqsınız. Kimlər Allahın rizasını qazanıb? وَالسَّابِقُونَ الْاَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْاَنْصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانٍ رَضِيَ اللّٰهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ وَاَعَدَّ لَهُمْ جَنَّاتٍ تَجْرِي تَحْتِهَا الْاَنْهَارُ خَالِدِينَ فِيهَا اَبَدًا ذَلِكَ الْفَوْزُ الْعَظِيمُ İslamı ilk əvvəl qəbul etmiş mühacirlərə və ənsara, ha belə
yaxşı işlər görməkdə onların yolunu tutub gedən möminlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları altından çaylar axan cənnət bağları hazırlayıb. Onlar orada əbədi qalacaqlar. Bu, böyük uğurdur. Mühacir və ənsar aydındır. Bunlardan Allah razıdır. Lakin, onlardan sonra gələnlərin hamısından Allah razıdırmı? Məyər onlardan sonra gələn xavaricilərdən, rafizilərdən, o qəddar insanlardan ki, onlar mömin qardaşlarının qanını, malını və namusunu halal hesab edir. Allah onlardan razıdır. Əlbəttə ki, yox. Bəs kimlərdən razıdır? Həşr surəsinin 10-cu ayəsi bunu izah edir. وَالَّذِينَ جَاءُوا مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَا بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ رَءُوفٌ رَحِيمٌ Sahabələrdən sonra gələnlər dua edib deyirlər. Ey Rəbbimiz, bizi və bizdən əvvəlki möminləri bağışla. Bizim qəlbimizdə möminlərə qarşı kin, kudurətə, nifrətə yer vermə. Həqiqətən sən şəfqətlisən, rəhimlisən. Mən inanmıram ki, bu dua ilə Allaha yalvaran möminin qəlbində mömin qardaşlarına qarşı nifrət, kin, kudurət qalsın. Allah subhanahu teala bizi belə möminlərdən etsin. Amin. Və nəhayət, 5-ci üstünlük. Ən böyük mükafatı nail olmaq. Böyük mükafatı. Bilirsiniz, qardaşlar, kim sizin haqqınıza giribsə, qiyamət günü tutub onun savabından ala bilərsiniz. Lakin o savab nə qədər olacaq? Cüzi bir şey olacaq. Onu bağışlasaz, ona halallıq versəz, Allahın sizə verdiyi mükafat daha böyük olacaq. Çünki Allah subhanahu teala bu haqda Quran-ı Kerimdə vəd verir. Pisliyin cəzası özü kimi pislikdir. Lakin kim bağışlasa və barışsa, Allahın mükafatı daha böyük olacaq. Onun mükafatı Allaha aid olacaq. Diqqət edin, bu ayəyə əməl edən böyük şəxsiyyətlərdən birini misal çəkəcəm sizə. İmam Əhlüsünnə və Cəma ləqəbi ilə tanınmış Əhməd ibn Həmbəl Rahiməhullah Hüseyn ibn Abdullah deyir ki, bir gecə Əhməd ibn Həmbəlin evində qonaq qaldım. Şeyx gecə namazına qalxdı və gecə namazında səcdədəykən hönkür-hönkür ağlamağa başladı. Uzun-uzadı ağlaya-ağlaya Allahdan nəsə istəyirdi. Namazı bitirdikdən sonra yaxınlaşdım, dedim, dərdin nədir ki, niyə ağlayırsan, nə baş verib? Dedi ki, müəttəsimin mənə verdiyi işkəncələr yadıma düşdü. O günlər yadıma düşdü. Ağlaya-ağlaya Allahdan onun üçün bağışlanma diləyirdi. Mən artıq ona halallıq verdim. Kim belə ola bilər, qardaşlar? Yalnız Allahın dinini dərk edən möminlər. Kim dərk edirsə ki, qardaşına halallıq verməklə cənnəti qazanacaq, ən gözəl sədaqə vermiş olacaq, Allahın rizasına qovuşacaq, ən fəzilətli insanlardan olacaq və ən böyük mükafatdan nail olacaq, o zaman uf demədən bütün qardaşlarını bağışlayar. Və biz də bunu elan edirik. Elan edirik ki, kim bilmədən bizim haqqımıza giribsə, vallahi ki, onların hamısına halallıq veririk. Gəlib bizdən halallıq istəməsələr də olar. Qardaşlar, qarşıdan Ramazan ayı gəlir. Bu ay fürsətdir ki, qəlbinizi təmizləyəsiniz və haqqınıza girənlərə halallıq verməklə böyük mükafata nail olasınız. Niyə Ramazanı xüsusilə vurğuladım? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim səbir ayını, yəni Ramazanı və digər ayların hər ayın 3 gününü oruç tutarsa,
qəlbindəki kin çudura silinib gedər. İndi özünüz fikirləşin. O kəslər ki, Ramazan ayını oruç tutur, Ramazandan sonra da qardaşlarına yenə nifrət edir, onları bağışlamaq istəmir, bir dəfəlik onlardan üst çevirir, onların halı qiyamət günü necə olacaq? Mənim sizə nəsiyyətim budur ki, Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bu hədisinə əməl edəsiniz. Allah xəta etmiş bir kimsəni bağışlayan adamın yalnız hörmətini artırar və kim Allah rızası üçün təvazökar olarsa, Allah onu ucaldar. Hədisin əks anlamından başa düşülür ki, kim qardaşını bağışlamazsa, Allah onu hörmətdən salar və kim təkəbbürlü olarsa, Allah onu alçaldar. Allahdan istəyimiz budur ki, bizə heç kəsə zülm etməməyi, əksinə, bilməyib bizim haqqımıza girən kimsələri bağışlamağı və onlara halallıq verməyi nəsib etsin. Bu əməlimizi bizdən sədəqə olaraq qəbul etsin və bizdən razı qalsın. Üstəlik, bunun sayəsində bizim savabımızı artırsın və bizi ən fəzilətli möminlərdən, Firdos cənnətinin sakinlərindən etsin. Sonda hamımızın adından Allaha dua edib deyirəm. Allahümə əllif beynə qulubinə və aslih zətə beyninə və əhdinə subulə sələm və nəcinə minə zulümət ilə nur və cənnibnə l-fəvahişə mə zahərə minhə və mə batan. Allahım, bizim qəlbimizi bir-birinə isinişdir. Aramızda olan münasibəti düzəl. Bizi doğru yola yönəl. Bizi zülmətlərdən nura çıxar və bizi həm aşkarda, həm də gizlində olan pis əməllərin hamısından uzaq elə. Subhanək Allahümma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd, əstəxiruka və atubu iləyik.